Salam. Əzizəli və Dana Həkimləri Təkimləşdirmə İnstitutunun Anesteziologiya Reanimatologiya Kafedrasının assistenti Quliyev Sirafil. Bugünkü mövzu kəskin tənəffüs çatışmazlığı zamanı respirator terapiya, virus mənşəli pnevmoniyalarla bağlı kəskin tənəffüs çatışmazlığı inkişaf edən xəstələrdə ağciyərin süni ventilyasiyasının xüsusiyyətləri mövzusu olacaqdır. Kəskin tənəffüs çatışmazlığı elə bir vəziyyətdir ki, bu zaman orqanizm qanda oksigenin yaxud karbon qazının parsial təzyiqini və adekvat toxuma metabolizmini təmin edə bilmir. Tənəffüs çatışmazlığı həyat üçün təhlükə yaradan elə bir vəziyyətdir ki, bu zaman arteriyal qanda oksigen və karbon qazının normal gərginliyi tam təmin olunmur, yaxud bu səviyyə tənəffüs aparatının işinin artması hesabına ödənilir. Tənəffüs çatışmazlığı o zaman əmələ gəlir ki, ağız yerlerle qan arasında gedən qaz mübadiləsi, qan ile toxuma arasında gedən qaz mübadiləsindən geri qalır. Yəni, xarici tənəffüslə toxuma daxili tənəffüs arasındakı müvazinət pozulur. Tam psixoemosional və rahatlıq vəziyyətində xarici tənəffüs aparatı öz normal funksiyasını hesabına orqanizmin oksigenin tələbatını ödəmirsə, bu tənəffüs çatışmazlığıdır. Kəskin tənəffüs çatışmazlığı qəflətən əmələ gəlir, sürətlə inkişaf edir, qısa müddət ərzində qaz mübadiləsi və qan dövranı tərəfindən ciddi pozulmalara yol açır. Siz slaytda kəskin tənəffüs çatışmazlığının daha çox geniş yayılmış təsnifatı ilə tanış olursunuz. Ağırlıq dərəcəsinə görə kəskin tənəffüs çatışmazlığının təsnifatı. Ağırlıq dərəcəsinə görə kəskin tənəffüs çatışmazlığının təsnifatı verilərkən qanda oksigenin parsial təzyiqi və qanın oksigenlə doyması, saturasiyanın faizlə miqdarı nəzərdə tutulur. Normada arteriyal qanda oksigenin parsial təzyiqi 80 mm civə sütundan yüksək, saturasiyası 90%-dən yüksək olmalıdır. Birinci dərəcəli kəskin tənəffüs çatışmazlığı zamanı arteriyal qanda oksigenin parsial təzyiqi 60-79 mm civə sütunu, saturasiyası 90-94%. İkinci dərəcəli kəskin tənəffüs çatışmazlığında isə arteriyal qanda oksigenin parsial təzyiqi 40-59, saturasiyası isə 75-89%. Üçüncü dərəcəli kəskin tənəffüs çatışmazlığında isə oksigenin arteriyal qanda parsial təzyiqi 40 mm civə sütundan yuxarı, saturasiyası 75%-dən yuxarı olur. Kəskin tənəffüs çatışmazlığı ventilyasyon və ağciyər tipində olur. Ventilyasyon tipi kəskin tənəffüs çatışmazlığı mərkəzi mənşəli, sinir əzələ mənşəli, torak abdominal mənşəli olur. Ağciyər tipli isə obstruktiv, konstruktiv, parenkimatoz və restriktiv o şəkildə mövcud olur. Kəskin tənəffüs çatışmazlığının patogenezinə görə kəskin tənəffüs hipoksik, yəni hipoksemik və hiperkapnik kəskin tənəffüs çatışmazlığına ayırd edilir. Hipoksemik kəskin tənəffüs çatışmazlığı bəzən birinci tip, hiperkapnik isə ikinci tip kəskin tənəffüs çatışmazlığı da adı altında deyilir. Hipoksemik kəskin tənəffüs çatışmazlığı zamanı ilk növbədə oksigenin parsial təzyiqinin arteriyal qanda qəflədən inməsi ön plana keçir. Hiperkapnik kəskin tənəffüs çatışmazlığında isə ilk növbədə karbon qazının arteriyal qanda parsial təzyiqinin qəflədən yüksəlməsi ön plana keçmiş olur. Hipoksemik, yəni parenkimatoz kəskin tənəffüs çatışmazlığının səbəbləri: pnevmoniya, respirator distres sindromu, ağciyərlərin kardiyon mənşəli ödemi. Parenkimatoz kəskin tənəffüs çatışmazlığının inkişafının əsas patoloji mexanizmləri: nəfəs alınan havada oksigenin parsial təzyiqinin az olması, ağciyərlərin ümumi hipoventilyasiyası, alveolar kapilar membrandan qazların diffuziyasının pozulması, ventilyasyon perfüzyon nisbətinin pozulması, şunt, yəni venoz qanın qaz mübadiləsində iştirak etmədən birbaşa arteriyal sistemə keçməsi, venoz qanda oksigenin parsial təzyiqinin aşağı olması.
Kəskin tənəffüs çatışmazlığının kliniki əlamətləri və simptomları. Təngi nəfəslik, hipoksemiya simptomları, tənəffüs əzələlərinin yorulması, hiperkapniya simptomları. Təngi nəfəslik, böyük tənəffüs yollarının zədələnməsi zamanı inspirator xarakterli, kiçik tənəffüs yollarının keçirici pozulduğu isə ekspirator xarakterli olur. Siyanoz prosesin ağırlıq dərəcəsini əks etdirir və adətən oksigenin arteriyalar qanında parisal təzyiqi 55 mm civə sütundan aşağı, saturasiya isə 90%-dan aşağı olduqda meydana çıxır. Tahikardiya, arteriyal hipotoniya. Mərkəzi sinir sistemi tərəfindən baş verən dəyişikliklər, narahatlıq, oyanıqlıq, huşun alaqaranlıq yaxud huşun itməsi, hipoksik komanın inkişafı, oksigenin arteriyal qanda parisal təzyiqinin səviyyəsi 55 mm civə sütundan aşağı olduqda yaddaş pozunluğu qeyd edilir. 30 mm civə sütundan aşağı isə huşun itməsi baş verir. Tənəffüs əzələlərinin zəifləməsi və yorulma simptomları. Tənəffüs sisteminin dəyişməsi, tənəffüs tezliyi dəqiqədə 25 dəfədən az olarsa, tənəffüs əzələlərinin yorulmasının başlanğıc əlaməti kimi meydana çıxa bilər. Əgər bu 12 dəfədən az olarsa dəqiqədə, artıq bu daha ciddi prognostik əlamətdir və tənəffüsün dayanmasından xəbər verə bilər. Tənəffüsə yardımcı əzələ qruplarının cəlb olunması. Burun qanatlarının aktiv hərəkəti ilə biruzə verilən yuxarı tənəffüs yollarının əzələləri, tənəffüslə sinkron olaraq boyun əzələlərinin gərginliyinə düşməsi və nəfəs vermə zamanı qarın əzələlərinin aktiv yığılması. Kəskin tənəffüs çatışmazlığının klinikası. Kliniki olaraq kəskin tənəffüs çatışmazlığının 3 mərhələsi aid edilir. Birinci mərhələdə kompensator mərhələ adlanır və hava çatışmazlığı xəstələrdə narahatlıqla, bəzən eyfariya ilə müşahidə olunur. Dəri örtüyə avazmış, yüngül nəmli, barmaqların ucunda, dodaqda və burnun ucunda yüngül siyanoz qeyd olunur. Obyektiv olaraq tahipnoya tənəffüsün dəqiqədə sayı 25-30, tahikardiya nəbz 100-110 dəqiqədə mülayim hipotoniya qeyd olunur. İkinci mərhələ natamam kompensasiya mərhələsidir. Psixomotor oyanıqlıq inkişaf edir. Xəstələr güclü boğulmadan şikayət edirlər. Huş qarışıq, halüsinasiya, sayıqlanma ola bilər. Dəri örtülü siyanozlaşmış, bəzən hiperemiyalı olur. Profus tərifrazı müşahidə olunur. Obyektiv olaraq tahipnoya artmaqda davam edir. Tənəffüsün tezliyi dəqiqədə 30-40 dəfə, tahikardiya nəbz dəqiqədə 120-140 vurğu, mülayim hipertoniya qeyd olunur. Üçüncü mərhələ dekompensasiya mərhələsidir. Hipoksik komanın inkişafı və klonik tonik qıcolmanın qeyd olunması mərkəzi sinir sisteminin ağır metabolik pozulundan xəbər verir. Bəbəklər genişlər və aşağı reaksiya vermir. Dərdə siyanoz ləkələr əmələ gəlir. Obyektiv olaraq bu mərhələdə tahipnoya artmaqda davam edir. Tənəffüsün tezliyi dəqiqədə 40 dəfədən artıq olur. Tənəffüs səhti olur. Tahipnoyanın sürətlə bradipnoya keçməsi proqnostik cəhətdən çox qorxulu əlamətdir və tənəffüsün dayanma təhlükəsindən xəbər verir. Tahikardiya nəbz 140-dan yuxarı olur, artmiya meydana çıxır, sərici artmiya da inkişaf edə bilər. Arteriyal təzyiq artıq enməyə başlayır. Kəskin tənəffüs çatışmazlığının üçüncü mərhələsi gedişinə görə terminal vəziyyətin periaqonal fazasına uyğundur və vaxtında reanimasiya tədbirləri görülməsə tezliklə ölümlə nəticələnə bilər. Kəskin tənəffüs çatışmazlığının diaqnostik kriteriyaları. Oksigenin arteriyal qanında parisal təzyiqi 60 mm civə sütundan aşağı yaxud karbon qazının arteriyal qanında 45 mm civə sütundan yuxarı olması. Kəskin tənəffüs çatışmazlığı zaman arteriyal qanın qaz tərkibi yoxlanarkən arteriyal qanında oksigenin parisal təzyiqi və karbon qazının parisal təzyiqi tədqiq olunur. Normal göstəricilər arteriyal qanda oksigenin parisal təzyiqi 80-96, karbon qazının içi isə 36-44 mm civə sütunudur.
Yüngül dərəcəli kəskin tənəffüs çatışmazlığı zamanı oksijenin arterial qanında parsial təzyiq 79-65 mm civə sütunu, karbon qazının isə 32-38. Orta ağır dərəcəli kəskin tənəffüs çatışmazlığı zamanı oksijenin arterial qanında parsial təzyiq 64-50 mm civə sütunu, karbon qazı isə 30-40 mm civə sütunu. Ağır formalı kəskin tənəffüs çatışmazlığı zamanı oksijenin arterial qanda partisal təzyiqi 50-40 mm civə sütunu, karbon qazı isə 28-42 mm civə sütunu olur. Əgər oksijenin arterial qanda partisal təzyiqi bunu qaşındı. Təzdən. Əgər oksijenin arterial qanda partisal təzyiqi 39-30 mm civə sütunu, karbon qazının isə 26-44 olarsa, bu artıq hipoksemik komadır. Kəskin tənəffüs çatışmazlığının diagnostika və qiymətləndirmə metodları, qanın qaz tərkibinin və turşu qələb müvazinətinin müayinəsi, bunlara aiddir arterial qanında oksijenin parsial təzyiqi, karbon qazının parsial təzyiqi, qanın pH-i və arterial qanında bikarbonatların səviyyəsi. İnstrumental müayinə metodlarına isə spirografiya, pneumotaxografiya və puls oksimetriya aiddir. Respirator terapiya. Respirator terapiyaya, oksigenoterapiya, bronxodilatatorların tətbiqi, antioksidantların tətbiqi, aerozol terapiyası, mikolitik preparatların tətbiqi, tənəffüsü stimullaşdırılan preparatlar aiddir. Kəskin tənəffüs çatışmazlığı zamanı respirator dəstəyin növləri, invaziv ağciyər sünni ventilyasiyası və qeyri-invaziv ağciyər sünni ventilyasiyası mövcuddur. İnvaziv ağciyər sünni ventilyasiyası zamanı endotraxal və yaxud traxostomaya borusu ilə ventilyasiyanın aparılması nəzərdə tutulur. Qeyri-invaziv ağciyərin sünni ventilyasiyası zamanı isə tənəffüsün endotraxal yol olmadan burundan və üz maskası dəbilqə vasitəsilə dəstəklənmə texnikası nəzərdə tutulur. Ağciyərin sünni tənəffüs rejimləri və ağciyərlərin restriktiv patologiyası zamanı ağciyərin sünni tənəffüs rejimlərinin seçilməsi. Siz şəkildə ağciyərin sünni ventilyasiyası zamanı istifadə olunan avadanlıqları görürsünüz. Daha doğrusu sünni ventilyasiya aparatlarını görürsünüz. Bu aparatlarda müxtəlif rejimlər mövcuddur və biz bu günləri o rejimlərin bir neçəsi ilə tanış olacağıq. Ağciyərin sünni ventilyasiya rejimləri. Məcburi rejimlər, məcburi yardımcı rejimlər və yardımcı rejimlər. Məcburi ventilyasiya rejimləri mahiyyəti xəstənin tənəffüs yollarına həkim tərəfindən əvvəlcədən müəyyən edilmiş dəqiqəlik tənəffüs həcmi verilir və xəstənin hər hansı aktivliyi istisna edilir və respirator tərəfindən nəzərə alınmır. Yəni, həkim tərəfindən xəstəyə verilmiş tənəffüs həcmi aparat tərəfindən xəstəyə məcburi verilir. Məcburi yardımcı rejimlər. Bu rejimə demək olar ki, bir rejim CMV, yəni sinkronlaşdırılmış növbələnən məcburi ventilyasiya və onun variantları ilə təmsil olunur. Yardımcı rejimlər. Adından məlum olduğu kimi, bu qrup rejimlərin vəzifəsi xəstənin spontan tənəffüsünə bu və ya digər dərəcədə yardım göstərərək tənəffüsün saxlanmasını təmin edirlər. Yadda saxlamaq lazımdır ki, bu rejimlərin hamısı yalnız sabit xəstələrdə tətbiq etmək olar. Qeyri-sabit hemodinamikası, türşü qələb vəziyyətinin pozulması və s. olan xəstələrdə bunu etmək yol verilməzdir. Məcburi ventilyasiyanın iki növ ayrı edilir. Həcmə nəzarətlə ventilyasiya və təzyiqə nəzarətlə ventilyasiya. Həcmə nəzarətlə ventilyasiya, həkim tərəfindən tənəffüsün həcmi, ventilyasiyanın dəqiqəlik tezliyi, nəfəs alma və nəfəs verənin bir-birinə nisbəti müəyyən edilir. Respirator müəyyənləşdirilmiş tənəffüs həcmini xəstənin ağciyərlərinə verir və ona nail olduqdan sonra nəfəs verməyə keçir. Nəfəs vermə pasiv şəkildə baş verir. Bəzi ventilyatorlarda həcmə görə məcburi ventilyasiya
zamanı nəfəs verməyə müddətə görə keçmədən istifadə olunur. Bu zaman aşağıdakı hal yer alır. Xəstənin ağciyərinə həzmin verilməsi zamanı, tənəffüs yollarda təzyiq, respirator müəyyən edilmiş həzmi əldə edənə qədər davam edir. Yəni, pik təzyiqi yaranır, bundan sonra axın dayanır, plato təzyiq yaranır və nəfəs alma müddəti bitdikdən sonra nəfəs verməyə başlayır. Təzyiqə nəzarət etməklə ventilyasiya. Həkim tərəfindən inspirator təzyiq ventilyasiyanın dəqiqəlik tezliyi, nəfəs alma və nəfəs vermənin bir-birinə olan nisbəti müəyyən edilir. Respirator axını xəstənin ağciyərlərinə inspirator təzyiq əldə olunana qədər verir və nəfəs verməyə keçir. Nəfəs vermə pasiv şəkildə baş verir. Təzyiqə nəzarət etməklə ventilyasiyanın digər bir növü də vardır. Klinikada praktik geniş istifadə olunur. Son zamanlar geniş istifadə olunan ağciyər suyunun ventilyasiyası rejimlərindən biri təzyiqə nəzarət etməklə ventilyasiya və ya inversiya olunmuş nəfəs alma və nəfəs vermə zamanı nisbətli ağciyərin suyunu ventilyasiya. Bu metoda respirator terapiyaya dəqiq yanaşma tələb edən ağır ağciyər zədələnmələri, yayılmış pnevmoniya, respirator distres zamanı üstünlük verilir. Ağciyərlərdə az bara travma ilə qazın paylanmasını yaxşılaşdırmaq ancaq seçilmiş təzyiq nəzarəti altında nəfəs alma fazasının tənəffüs sikli sərhədlərində uzatmaq yolu ilə mümkündür. Nəfəs alma və nəfəs vermənin nisbətini 4-1-ə artırmaq tənəffüs yollarında P-pik və P-alveol nisbətinin fərqini azaltmağa imkan verir. Bu da paratravmanın qarşısını xeyli almış olur. Həzmə nəzarət etməklə ventilyasiyanın üstünlükləri. Tənəffüs həzmi və müvafiq olaraq dəqiqəlik ventilyasiyanın təmin olunur. Çatışma cəhətləri isə paratravma təhlükəsi, ağciyər müxtəlif şöbələrinin ventilyasiyasının qeyri-bərabərliyi və qeyri-hermetik şəraitdə adekvat ventilyasiyanın mümkün olmaması. Təzyiqə nəzarət etməklə ventilyasiyanın üstünlükləri. Paratravma təhlükəsinin xeyli az olması, yəni düzgün təyin edilmiş parametrlər hüdudunda. Ağciyərlərin daha bərabər şəkildə ventilyasiyası və tənəffüs yollarının qeyri-hermetikliyi şəraitində istifadə oluna bilər. Məsələn, uşaqlarda manjetsiz borularla ventilyasiya zamanı. Çatışmayan cəhətləri təmin olunmuş həzm yoxdur. Yəni, həzmə nəzarət mümkün deyil. Ventilyasiyanın tam monitoring lazımdır. Yəni, saturasiyaya, nəfəs almanın sonunda karbon qazının səviyyəsi, tənəffüsün dəqiqəlik həzmi, qanda qazların təyini. Digər tənəffüs ağciyərin suyunun ventilyasiya rejimlərindən biri məcburi yardımcı rejimdir. Bu rejimlə qeyd etdiyimiz simsiyami, yəni sinxronlaşdırılmış növbələnən məcburi ventilyasiya və onun variantları ilə təmsil olunur. Rejimin prinsipi aşağıdakılardan ibarətdir. Həkim lazımı məcburi nəfəs alma sayını və onlar üçün parametrini müəyyənləşdirir. Xəstə bu halda sərbəst nəfəs ala bilir. Bu zaman sərbəst nəfəs almanın sayı həkim tərəfindən verilən tənəffüs sayına daxil olacaq. Bundan əlavə, sinxronlaşdırma məcburi nəfəs almanın xəstənin tənəffüs cəhdinə cavab olaraq qoşulması deməkdir. Əgər xəstə heç nəfəs almayacaqsa, onda respirator müəyyənləşdirilmiş məcburi nəfəs almanı müntəzəm sürətdə xəstəyə verəcək. O halda ki, xəstənin nəfəs almaları ilə sinxronlaşdırma yoxdur, bu rejim AMV, yəni aralıq məcburi ventilyasiya adlanacaqdır. Əgər aparatın nəfəs almaların formalaşdırılması üçün həzmə nəzarət prinsipi ilə verilirsə, rejim sadəcə həzmə nəzarətlə CIMV, yəni həzmə nəzarətlə sinxronlaşdırılmış növbələnən məcburi ventilyasiya adlanacaq. Təzyiqə görə ventilyasiya prinsipi istifadə olunarsa, burada isə rejim təzyiqə nəzarətlə sinxronlaşdırılmış növbələnən məcburi ventilyasiya adlanacaqdır. Yardımcı rejimlər.
Yuxarıda qeyd etdiyimiz kimi adından məlum olduğu kimi bu qrup rejimlərin zəlfəsi xəstənin spontan tənəffüsünə bu və ya digər formada yardım göstərərək tənəffüsün saxlanmasından ibarətdir. Yada saxlamaq lazımdır ki, bu rejimlərin hamısı yalnız sabit xəstələrdə tətbiq edilə bilər. Qeyri-sabit hemodinamikası, turşu qələbi vəziyyətinin pozulması və s. olan kritik xəstələrdə qətiyyən istifadə oluna bilməz. Yardımcı acıyan üçün ventilasiyanın əsas rejimləri aşağıdakılardır. Təzyiqin saxlanması ilə yardımcı ağciyərin süni ventilyasiyası, həzimin saxlanması ilə yardımcı ağciyərin süni ventilyasiyası, tənəffüs yollarında davamlı müsbət təzyiqin təmin edilməsi, endotraxial və yaxud traxostomiya borusunun müqamətinin kompensasiyası. Təzyiqin saxlanması ilə yardımcı rejim. Rejimin mahiyyəti adından bəlli olur. Respirator xəstənin spontan nəfəs almalarının saxlanması ilə yardımı nəfəs almaya müsbət təzyiq göstərməklə həyata keçirir. Həkim tərəfindən təzyiqin saxlanmasının kəmiyyəti trigger parametrləri müəyyən edilir. Trigger xəstənin tənəffüs cəhdinə reaksiya verir və respirator nəfəs almaq üçün müəyyən edilən təzyiqi verir, sonra isə nəfəs verməyə keçir. Bu zaman xəstənin spontan nəfəs almaları təzyiqlə saxlanılır. Təzyiqin saxlanması ilə yardımcı rejim təzyiqin tədricən azalması yolu ilə respiratordan xəstənin ayırma zamanı geniş tətbiq olunur. Həzmi saxlamaqla yardım. Bu rejim həzmin saxlanması adlanan yardımı həyata keçirir. Yəni, respirator avtomatik qaydada həkimin müəyyən etdiyi tənəs həzmindən irəli gələn yardımcı təzyiqin səviyyəsini təyin edir. Həkim tərəfindən yardımcı tənəffüs həcmi, trigger parametrləri, nəfəs almanın hüdudi parametrləri müəyyən edilir. Respirator, inspirator cəhdə cavab olaraq xəstəyə müəyyən edilən tənəffüs həcmini verir və nəfəs verməyə keçir. Tənəffüs yollarında daimi müsbət təzyiq və yaxud buna SPAP-da deyilir. Spontan ventilyasiyanın bu rejimində respirator tənəffüs yollarında davamlı müsbət təzyiqi saxlayır. Onun ən geniş yayılmış sinonimi nəfəs vermənin sonunda müsbət təzyiqdir, yəni PEP-dir. Əgər xəstə tam sərbəst nəfəs alırsa, onda SPAP-ın köməyi ilə respirator şıraqların müqamətini müvazinətləşdirir. Xəstəyə oksijenin artırılmış miqdarı olan isidilmiş və nəmləndirilmiş hava verilir. Alveollar açılmış vəziyyətdə saxlanılır. Beləliklə, bu rejim respiratordan xəstənin ayırma zamanı geniş istifadə olunur. Rejimin parametrlərinə həkim tərəfindən müsbət təzyiqin səviyyəsi daxil edilir. Ya bu santimetr sütunla və yaxud millibarla daxil edilir. Endotraxal yaxud traxostomiya borusunun müqamətinin kompensasiyası. Bu rejim bəzi respiratorlarda mövcuddur və xəstənin endotraxial və ya traxostomiya borusu vasitəsilə nəfəs alma zamanı yaranan diskomfortu kompensasiya etmək üçün nəzərdə tutulmuşdur. Endotraxial və ya traxostomiya boru olan xəstələrdə yuxarı tərəfsiz yoxlarının daxili diametri məhdudlaşır. Bu da qırtlağın və traxayın diametrindən daha kiçik olur. Borunun boşluğunun radiusunun azalması müqaməti kəskin artırır. Buna görə də sərbəst nəfəs alan xəstələrdə köməkçi ventilyasiya zamanı bu müqamətin ötəsindən gəlmək problemi yaranır və xüsusən nəfəs verənin başlanıcında. Bu rejimi istifadə edərkən həkim aşağıdakı parametrləri təyin edir. Borunun diametri, onun xüsusiyyətlərini və müqamət kompensasiyasının faizi 100%-ə qədər. Bir rejim digər yardımcı süni ventilyasiya rejimləri ilə birlikdə istifadə edilə bilər. Respirator terapiya ağciyərinin ventilyasiya və qaz mübadiləsinin bərpasına yönəlmiş tədbirlər kompleksini özündə birləşdirir. Bunun tərkib hissəsi aşağıdakılardır. Tənəffüs yollarının sərbəst keçiciliyinin təmin olunması, dərman terapiyası, inhalasiya və ya pozulmuş spontan tənəffüsə respirator dəstək. Ağciyərlərin süni ventilyasiyasının ikinci yolu ağciyərlərin qeyri-invaziv ventilyasiyasıdır.
Bu rejim maskalar, burun kanülası və dəbilqələr vasitəsilə həyata keçirilir. Siz şəkillərdə həmin maskaları, dəbilqə və burun kanülalarını görürsünüz. Xatırladıram ki, qeyri-invaziv ağcırənin süni ventilyasiyası dəbilqələrlə ancaq CPAP rejimində aparılır. Digər rejimlərdə yuxarıda göstərilən maska və kanülalardan istifadə olunur. Oksigenoterapiya metodları. Burun kateterləri ilə, üz maskası ilə, oksigen çadırı və ya küvezləri ilə, endotraxal boru ilə, traxastomiya boruları ilə, bir də kanikotomiya ilə aparılır. Oksigen terapiyanın xüsusi metodları da mövcuddur ki, bunlar hiperbarik oksigenləşmə və oksigenin helumla birgə tətbiqi. Uzun burun katetrləri və katetrlər xeyli dərinə və burun udulaq nahiyəsinə qədər salınır. Qısa ölçülü katetrlər yalnız aşağı burun keçidinə yerdilir. Oksigen terapiyası dəqiqədə 1-6 litr 100% oksigen verilməklə aparılır. Qaz qarşında oksigenin 25-45% civarında təşkil etməlidir. Daha yüksək oksigen əldə etmək üçün dəqiqədə 7-8 litr oksigen verilməsi vacibdir. Burun kateterlərlə oksigen terapiyanın çatışma cəhətləri. Kateterin burun udulağa qədər yeridilməsi diskomfort yaradır. Oksigenin yüksək həcmdə 5-6 litrdən çox verilməsi zamanı narahatlıq, qıcıqlanma qeyd edilir. Tənəffüs yollarının hermetik olmaması və ağızla tənəffüsün üstünlük təşkil etməsi oksigenin hətta qısa müddətli belə yüksək konsentrasiyada verilməsinə imkan vermir. Yüksək taxipnoya və hipoventilyasiya müşahidə olunan hallarda istifadə edilməsi tövsiyə edilmir. Üz maskası ilə oksigenoterapiya. Üz maskası ilə verilən oksigenin miqdarının dəqiqədə 10-15 litrə qədər qaldırmaq hesabına qaz qarışığında oksigenin səviyyəsini 50-60 və hətta 80-90% qədər yüksətmək olur. Sadə üz maskaları intensiv terapiya təcrübəsində daha çox geniş istifadə olunur. Bu maskalar tam hermetikliyi təmin etməsələr də kifayət səviyyədə qaz qarşında oksigeni əldə etməyə imkan verirlər. Digər tərəfdən oksigenin qəflətən kəsildiyi hallarda adi atmosfer hava ilə tənəffüs etmək imkanı saxlanılır. Daha yüksək oksigen əldə etmək üçün, yəni 70-100% qədər təmin etmək üçün xüsusi tənəffüs dövrəsi tətbiq olunur. Bu dövrə üzərində dərəkləri olan maskadan və oksigenin toplanması üçün hava kisəsindən ibarətdir. Qan qarışığının hissəvi qaytaran maska. Xəstədən qayıdan hava kütləsinin bir hissəsinin kisəyə qayıtmasını təmin edərək, qaz qarışığında oksigenin səviyyəsini 70-80% çatdırmasına imkan verir. Bu zaman xəstədən qaydanın havanın əsas hissəsi maskanın dəliklərindən atmosferə atılır. Bu sistemin köməyi ilə qaz qarşığında oksigenin səviyyəsi 90-100% çatdırıla bilər. Üz maskalarında əsas çatışmayan cəhətlər xəstələrin narahat olması, ağız boşluğuna qulluğun və qidalanmanın aparıldığı müddətdə oksigenin verilməsinin dayandırılmasıdır. Xüsusi oksigen çadırlarla aparılan oksigenoterapiya çox az hallarda tətbiq edilir. Bu zaman xəstələrə qulluq ciddi çətinləşir. Hərçənd ki, yüksək stabil qaz qarışığında oksigenin səviyyəsini təmin etmək mümkündür. Endotraxal yaxud traxeostomik boru vasitəsilə oksigenoterapiya. Bu, o zaman tətbiq edilir ki, bu metodlarından biri özünə məxsus göstəriş əsasında aparılmış olsun. Bu üsulların heç biri ölü boşluğunun artmasına səbəb olmur və kifayət qədər dəqiq dozalanmış oksigen verilməsinə imkan verir. Lakin yuxarı tənəffüs yollarının kənarlaşdırılması qaz qarışığının süni sürətdə qızdırılmasına və nəmləndirilməsinə ehtiyac yaradır. Bu məqsədlə xüsusi qurğulardan süni burun və yaxud müasir respiratorların xüsusi sistemləri istifadə olunur. Endotraxal və ya traxastomik boruya taxılmış süni burun
qaz qarışığını 80% qədər nəmləşdirir və xeyli qızmasına imkan verir. Müasir respirator verilən qaz qarışığını 37 dərəcəyə qədər qızdırmağa və rütbəti 100% qədər çatdırmağa qadirdir. Və nəhayət, virus mənşəli pneumoniyalarla bağlı kəskin tənəffüs çatışmazlığı inkişaf edən xəstələrdə ağciyərlərin süni ventilasiyasının xüsusiyyətləri. Birinci, təzyiqə nəsarət metodundan istifadə edilməlidir. İkinci, nəfəs vermənin sonunda müsbət təzyiq, PEP istifadə edilməlidir. Lazım gəldikdə bu 15-20 cm su sütünü və ya daha çox qaldırıla bilər. Lakin bu zaman yüksək pik təzyiqlərin barotravma və pneumotoraksın baş vermə səbəbləri ola biləcəyini nəzərə almaq lazımdır. Dördüncü, uzun müddətli ağciyərin süni ventilyasiyanın aparılması lazım gəldikdə tədricən ağciyərin süni ventilyasiya rejimini sadələşdirmək istiqamətində aparılan tədbirlərdən əvvəl qaz qarışığında oksigenin azaldılmasından və sonra isə PEP-in azaldılmasından istifadə edilməlidir. Yəni, nəfəs vermənin sonunda müsbət təzyiqin azaldılmasından istifadə edilməlidir. Periodik olaraq xəstənin bədəni üzü aşağı vəziyyətdə keçirməklə, yəni pron pozisiyası verməklə qaz mübadiləsinin müəyyən qədər yaxşılaşmasına nail olmaq olar. Diqqətinizə görə sağ olun.